Debbie Wood, eri Steve Wood elə o qədər qısqanır ki, gör bu neyinir. Yəni belə qısqanmaq yoxdur ya. Bütün platformalara girişi qadağan. Yəni hər bütün sosial şəbəkə mümkün deyil də. Görər bunu qurtarmır, bu kifayətlənmir. Bu heç sosial şəbəkənin bu gör neyinir. Yalan detektoru var, bip bip yoxlayır onunla da. Ərinin elektron poçtlarını, bank hesablarını, zarafat sitə, telefonu mütəmadi olaraq yoxlayır. Bu heç, bu da qurtarmadı. Gör nəyə hara gedib abi. Ərinin televizyada qadınlar izləməyi. Bir dənə qadın da xəbəriniz ona baxmır, gözünüz adını tutur. Valla, jurnallarda qadın şəkillərini görməyi qoymur. Ya bu xəstədir, problem var bunda. Ərinin kompüterində uşaq filtri əlavə eləyib, uşaq şəkildə. Ərini virtual aləmdəki bütün qadınlardan uzaqlaşdırır. Bu yaşamağı qoymur bu kişini. Hətta, hələ bu da qurtarmayıb. Başqa qadınlarla əlaqəsi barədə həqiqəti söyləməsinə əmin olmaq üçün detektor var ha, onunla yoxlayır ki, oğlan adı Otello-dur. Yox, Otello yəni seçmir. Otello, Otello, Otello sindromu. Otello sindromu qoyulur, yenidən manşetlərə düşüb. Psixoloqa düşünülür ki, Debbie 4 illik sevgilisindən ayrıldıqdan sonra travma alır. Qadında deyə problem yox. Qadın bir sənin nə boydur? Xəst nə boydur? Bildiyin donuz. Kişi skurdu, bax belə skur. Skuru eləyim də onu. Bax, o eləyim. O qadın dənizə mi qısqanmasın? Bəlkə də onu götürür, belə vurur qoltuğuna termometr kimi yəsin. Allah, doğrudan elə deyə, Rüfət. Allah ki, doğrudan termometr. Gəl ki, gəl ki, bəlkə kişi ilə gəlir sizə, qardaşına deyir. Gəl ki, kişi anıb, öz qazım qalın, kişi anıb, buradadır. Söz xarir, 39-5. Yaxşı, bu Steve-in anası da yoxdur. Steve-in anası yoxdur. Mama dəyiş, bu qızadır qalın. Maması da özüdür də indi. İnanırsan ki, bu maması ilə bizə necə yazışır qorxudan. O şeydə telefonu durakalar yoxdur. Durakada yazışır. Yox, Steve götürür. Axşam gəlir, biz Steve-di naxat. Steve-in mamasının adı məsəl üçün. Steve-in mamasının adı yazı qabil elektrik. Adı dəyişir. O, öyle şey yok. Yok, yok. O yalandan açacak axı. Lato yoktu. Lato'da anasını yazın ki, ay ma akşama dolma pişir. Ne kadar ikrası yiyor. Rüfen, yazıdır kabul elektrik. Anasına yazıp kabul elektrik. Kabul elektrik. Kabul elektrik mi rakam var yani? Sus, supulu, supulu. Yok, doğrudan bu yaşamadı öyle. Yani sürekli bin zarafa. Kalettin supulu. Ya bu zarafası indi bu əyləncə deyil, amma bir dənə həqiqət var, ya insan bu qədər qısqanmaz. Anasını adını yazın, Məhiyyətdin qonşu. Reski zəyə vuracaq, ay, alacaq gələsək, at boy ver Məhməli məhsin. Hələ sırat boyu verəmdir. Düzdür, yumurdan axırı da var, o məhiyyəti elektrik var, o detektor var, o tutur. Detektoru verir, qabil, qabil, məhiyyəti, Maria. Yəni, onunla başlayacaq, ki, qabil deyəndə sən Maria işlədə. Ay Allah, bir avuçsuz arabası, bir avuçsuz, belə qısqanmaq yoxdur. Belə yaşamaq ola. Üzümü tuturam bu qadınlara ki, belə yerini qurmaq, yaşamaq lazımdır. Yəni, bu kişilər yazıqdır, xoy. Düzdür, qısqanmaq normaldir, amma da belə yoxdur, bu çoxdur.